Bunlar ölkəni elə belə bu vəziyyətə salmayıblar. Plan qurublar, ağılbaşı belə uzaq görən bir plan qurublar, dostlar. Çox uzaq görən bir plan. Fikir verin. Vahabilər var, qoy olsunlar. Amma Azərbaycanda vahabilər yoxdur. Böyük hadisələrdən biridir. Heydər Əliyev, rahiməhullah, vəfat elədi. Heydər Əliyev, hamınız tanıyırsınız, Azərbaycanın neçə il hakimi olub, əmir sahibi olub və biz qərara gəlmişik ki, məscidin cəmaatı inşallah, yəni cümə namazından sonra inşallah onun üçün cənazə namazı qılaq. Çünki müsəlman idi inşallah, onun vaxtında qədər məscid açıldı, bizim məscid də onun vaxtında açıldı və elhamdülillah bu qədər insan onun vaxtında oldu. Eşitdiniz dostlar, Heydər Əliyev neyin idi? Deyirdi ki, bizdə Vəhabizad yoxdur. Amma Vəhabın özünün etirafını gördünüzmü? Və nəyə görə Heydər Əliyev Azərbaycana xalqın gözünə həyasızcasına baxa-baxa ki, deyir ki, bizdə Vəhabizad yoxdur, amma bu Vəhhabiliyi gətirdi saldı Azərbaycana. Niyə? Məqsəd nə idi? Buyurun, başa düşəsiniz. Ona görə hakimə qarşı çıxmaq insan dünyasını məhv edir. İnsan dünyası da məhv oldu, ahirətə əldən gedir. Mütləq və mütləq bu irtibatı sıx saxlamalısan. Dünya və ahirət bir-birinə bağlıdır. Ahirəti bir qazana bilmərsən, hətta dünyadan keçməyincə. Dostlar, diqqətlə bu cavan uşağa qulaq asın, siz görün, bu nə demək istəyir? Məsələn, İlham Əliyevin bu dünyası ilə o dünyası bağlı yoxsa yox? İlham Əliyev də bu deyilənlər əməl eləməlidir yoxsa yox? Yoxsa elə bunların dediyi kimi hökmdar bizim anamıza ağlatsa da, biz zülm eləsə də, haqqımız yesə də, deyirlər, başımızı deyib, vurub çörəyimizi altı deməməli. Amma diqqətlə qulaq asın, Allah insanları danışdırır. Allah bizi dindirir. Görün bu adamlar, bu özlərindən Vəhabı deyən bu adamlar ki var ha, görün bu adamlar Azərbaycan üçün nə hazırlayırlar, fikir verin. Sanasibəkə minət dünyadan öz payını unutma. Gedib dağlarda, meşələrdə yaşamayacaq. Yaşayacaq bu küçələrdə, bu evlərdə, bu cəmaatın içində birinin sərt baxışlarına dözəcəyik, birinin pis sözünə dözəcəyik, birinin xoş sözünə dəvət eləyəcəyik, deyəcəyik. Allah sıxmatırə dua eləyəcək, Allah tala ölkəmizi sabit sağlasın. Amma, nə bilim, o nə getdi, bu nə oldu, nə bilim, onlar orada niyə durublar, sürfməlanlar orada nə inir, nə bilim, orada nə inir. Sən nə deyir, qardaş, qoy özləri məşğul olsunlar, sən dua elə. Eşitiniz dostlar, İslam tarixində belə bir yanaşma yoxdur. Nə Peyğəmbər, nə ondan sonraki rəşidə xəlifələri, nə imamlar, nə pat. Heç bir dövrdə İslamda belə bir şey yoxdur ki, sən vezivalma orada nə baş verir, nə enirlər. Sən də dua elə, vəssalam. Gəlib sənin arvad şoğa evindən aparsalar da dua elə, malı mülkü əlindən aparsalar da, məsələn, arvadı, gəlini gözün qabağına zorlasalar da dua elə. Oğlan lom da soxsalar dua elə, gətirib sənə vətən xaini kimi onu it kimi baxtırsalar da dua elə, dua elə, vəssalam. Hər şey əl olacaq. Buyurun. Bu hansı dindən danışıb adamla bir aşıb çıxır. Dua elə, başını qoy yerə, ya Rabbi, müvəffəq elə hakimimizi, əskərlərimizi, ordumuzu, komandirləri, müvəffəq elə. Hakimə dua eləmək olar və eləməliyik hakimimizə. Seçdiyimiz və bizə xidmət eləyən və bizi dinimizə uyğun idarə eləyən hakimə tabi olub onu da eləməliyik. İslam dini bizə bunu öyrədir. Özünüzdən olanlara tabi olun. Allaha, Peyğəmbərə və öz içinizdən olanlar, yəni seçdiklərinizə. Aydındır. Bu adamın, bu Vəhabı deyilən bu adamlar ki var, bunların fəlsəfəsi görə budur ki, xalqına beni girdirlər. Mən əvvəla bir şey də deyim ki, çox şükür, son vaxtlar Vəhabı qardaşlarımızın arasında müəyyən adamlar çıxıblar, mənə yazırlar, göndərirlər mənə səslərini ki, Qurban bəy, onlara siz baxmayın, biz onları müdafiə eləmirik, onlar hakimiyyətin nökərləridir, Vəhabilər hamısı belə düşünmürlər. Ta ki, əla, gözəl, super. Adam görün, bunların yanaşması necədir? Nə olur olsun, siz hakimiyyəti müdafiə eləyin. Bizim dinimizdə yoxsa belə bir şey yoxdur qətiyyən. Zalıma qarşı mübarizə müsəlmanın bir nömrəli vəzifəsidir.
O zalimin sənin atan, qardaşın, arvadın, nə bilim, hökümdarın olması fərqi yoxdur. Zalimsə o qədər döyüşməlisən. Tabi olmaq yalnız özündən olan, təkrar edirəm, özündən olan səni seçdiyin və səni dininin dəyərlərinə uyğun idarə edən, yəni ədalətlə idarə edən adama deyirlər ki, sən tabi ol. Əlbəttə, onu tabi olmasan, ölkənin nizamı pozular. Amma baxın, Bəşər Əsəd Suriya dağılır mı? Niyə dağılır? Çünki Bəşər Əsəd qanunu pozdu. Bəşər Əsəd Səddam qanunu bu İslamı pozdu. Aydındır mı? Qəddafi İslamın ədalətini pozdu deyə bu hatıra başlayır. Yoxsa mən tabi olmayayım, mən sənə tabi olmayayım, sən də keyfdən mehribanla baş-başa verməlidir, dağıtmağa söyməlidir, milləti qırıb öldürməli, qanışmalıdırlar. Amma dostlar, diqqətlə adamın sonra dediklərə fikir verin. Ya Rabbi, orada çətin vəziyyətdir. Sənin gücün bu dəqiqə buna çatır. Eşitdiniz? Sənin günün bugün buna çatır. Eşitdiniz? Allah adamı dindirir dostlar. Allah adamı dindirir. Bugün buna çatır. Yəni sabah çatsa hakimiyyətin anasını alıb bunu soxacaqsan. Çünki bunların işi budur. Bu adamların işi Suriyada, İraqda Müslüman qardaşların qanı tökən adamlardır bunlar. İşi nə hamısı bunlardan əmə gəldi, Müslümandan qanı tökürlər. Kimdir bunlar? Bunları Azərbaycanı kim gətirdi? Diqqət edin, bir baxın, gör nə deyib adam? Müvəffəq ya Rabbi, orada çətin vəziyyətdir. Sənin gücün bu dəqiqə buna çatır. Sənin gücün bugün buna çatır. Sabah gücün çatsa, istədiyi eləyəsən. Və təbliğ elə bunu. Yoxsa gəlib qoşulub, nə bilim, TikTokda ona buna, o yazır, bu layıq qoyur. Hələ şey demə. Adam eləmir ki, Titi xan generalı deyib bax hələ. Çünki sən köməkçi olursan bu şərin yayılmasına. Elə xeyrin yayılmasına. Və hamı da elə bilir ki, biz maaş alırıq, pasportumuz, kniçkamız var. Qələt eləyir bu ya. Əlin ağayı bu kimi danışa bilməz. Bugünə də siz əlin ağayın çıxışını eşitmişsiniz dostlar. Bu nədir? Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri. Eşitmişsiniz bir yerdə onun çıxışını. Çünki danışa belə. Bax, bu ondan yaxşı danışır. Yoxdur. Bu bizim əqidəmizdir. Etiqadımızdır bizim. Sələf-i Salih buna etiqad edir. Fərqi yoxdur. Bəziləri yaltaq deyir. Bəziləri, nə bilim, xüsusən də o İran adamları bizim bu dəstlərdən bəzi qırıntılar götürürlər. Gör biz, nə bilim. Baxın ha, deməli, bunları bu hakimiyyətin nöşəyətçili eləməni, ifşa edənləri də dabığa vurur, İrancılar, ad qoyublar. Dostlar, həsən vətənlər, mən sizdən bunu soruşuram. Bu adamların dedikləri doğrudur, yoxsa yox? Hə ya yox? Doğrudur ya yox? Lütfən, ya yox yazın. Mən istəyəm bilən mənim xalqımın bu təbliğat var ha. Bunların o təriqəti məni maraqlandırmır. Əvvəl onu deyim ki, müsəlman kimi onu deməliyəm. Mənim borcumdur. Bildiyim, haqq bildiyimi deyəm. Bu adamlar vaxtilə Həzrət Əleyhisselamın əleyhinə çıxan xəvariclər kimi dinin xarici o əlamətlərinə, bəzi fundamental, belə deyək də, rituallarına çox ciddi əməl eləməklə ətrafdakılar özlərinin əsl müsəlman olduğuna inandırıb, onların zehnini zəhərləyib, yanlış istiqamət aparırlar. Yəni, namaz qıl, dəstəmaz al, çox ciddi, oruç tut, deyinə, və s. Bu, İslam demək deyil sadəcə. Bu işlərin görülməsi hələ sənin müsəlman olmağın, sənin iman əhli olmağın demək deyil. Əgər sən namaz qılıb, oruç tutub, nə bilim, dəstəmaz alıb, nə eləyib, sonra da həm də zalimi tərifləyirsənsə, bu demək ki, müsəlmanca deyilsən. Sən münafiqsən, İslama soxulmuş nəsə bir ünsürsən ki, istifadə edirlər səndən. Adam dostlar, baxın, DTX-nın generalına yaxşı danışır, DTX-nın rəhbərinə yaxşı danışır. DTX-nın generalına yaxşı danışır. Hakimi yaltaqlanırıq, nə bilim, heç kimi yaltaqlanmırıq. Bizim şəriətimizin bizdən tələb etdiyini aydın da etiqad edirik və deyirik, əlhəmdülillah. Və bu məqamda da demək lazımdır.
Çünki şər əhli var, şər doludur. Ona görə insanlar əmin-amanlıq nədir, qorxu nədir, ya bunu başa düşmürlər. Ya da bilmirlər ki, bu xeyir əllərindən çıxsa nə edəcəklər? Dostlar, bu adamların qorxulu olduqlarını, yalan danışdıqlarını sübut eləməyə ehtiyac yoxdur ha. Birdən deyərsən sübut elə, sübut İraq, Suriyə. İraqda da əmin-amanlıq var idi. Bunlar girdilər tank üstündə Suriyadan belə vurdular, İraqdan çıxdılar, aləmi qatlar bir-birinə. Aydındır. Burada Azərbaycanda hələ özlərini bərkitmək üçün belə danışırlar. Bunlar lazım gələndə İlham Əliyevin ayağın suyunu deçəcəklər. Təki bərkisin özlərini düzəlsinlər. Və bunları İlhamın dədəsi görüb gətiribdir ki, hakimiyyətin yanında olsunlar, hakimiyyəti müdafiə eləsinlər. Azərbaycanda yeni bir təriqət əsaslı hakimiyyət qurulur. Ey, aylın, başa düşün. Azərbaycanda yeni bir təriqət əsaslı hakimiyyət formalaşdırılır. Birazdan bu proseslər geri dönməz olacaq. Övladlarınızı gözləyin. Bu adamlara qoşulmağa imkan verməyin. Və bu adamları xəstə balamız kimi öyrədib başa salmarıq ki, siz səhv yoldasınız. Sənə deyilən şey İslam dini deyil. Bu adam Gedixanın tapşırığını icra eləyir. Konkret hakimiyyətin nökəsidir bu adamlar. Heç olmasa ibrət al qıraq ölkələrdən. Kafirli müsəlmanlar gör nə günə qalıblar. Sənin dövlətində o var. 44 gün müharibə oldu qardaşlar. 44 gün. Sən şəhərdə müharibə hiss elədin? Elhamdülillah başçımız sonra yəni qoruyan insanların Allah Taala'nın lütfündən sonra təbii ki hiss elətdirmədilər bizi. Başqa ölkələrdə aləm dağılır, dəyir bir-birinə. Çölə çıxmağa icazə alırlar, çölə yanmağa otelet yanırlar. Sanki 3000-dən çox şəhid verməmişik, sanki 10.000-dən çox qazimiz yoxdur. Sanki dövlət əmlakını milyardlarla talamırlar, hər şey qaydasındadır. Sanki cəmaat aylarla, nə bilim, ət yeməkdən qarın ağrıyır, kərə yağ yeməkdən ürəkləri bulanır, övladlarına istədiyi vakit alırlar, geyim kesimi, hər şey əladır, superdir. Bu da narahat olur ondan. Heç nə hiss eləmədiyi, marketlər öz yerində, zapravkalar öz yerində. Ha? Git. Nə istəyirsən? Nə lazımdır? 5 günlük dünyada onun normal ibadətlə yaşa keçir, qıtasın, çıxsın, geçsin bura. İştəsiz, 5 günlük dünyada onu ibadətlə. Bu uşaqdan soruşmaq lazımdır ki, sən bu sözləri məsələn İlham Əliyevin özünə, arvadına, uşaqlarına deyirsən, yoxsa onların qanını içdiyi sırav Azərbaycan vətəndaşına təskini verib Allah desən ki, döz, qoy qanını içsinlər. Sən bu sözlər kim üçün deyirsən? Bu dediklərin İlham Əliyev və onun ailəsinə aiddirmi? Sən onları da müsəlman sayırsanmı? Əgər o da müsəlmandırlarsa, sənin dediyin kimi yaşamırlar. Əgər sənin dediyin kimi yaşamırlarsa, deməli müsəlman deyirlər. Onda müsəlman olmayan bir hakimiyyətə sən niyə tabi olmalısan? Hə? Dostlar, müsəlman olmayan hakimiyyətə tabi olmamaq o demək deyil. O müsəlman deyilsə ona tabi olmamaq doğrudan da. Fransada, olmadı, İngiltərədə buranı idarə edən müsəlman deyil ki, xristiyandır. Amma ədalətlə idarə edir deyə mən ona tabiyim və dua edirəm ona. Xristiyan hökmdarına burada mən dua edirəm. Bu dövlətin başlarına ki, İngilisin bayrağını böyütə, güclü elə. Aydın, niyə? Çünki ədalətlə idarə edir. Azərbaycanda vəziyyət necədir? Hamı yazdı ki, yox. Burada dostlar, mən sual verdim ki, bu adamın mövqeyinə razı yoxsa yox? Hamı dedi ki, yox. Buna görə puç eləmə ağlığı, zehnivi, hisslərivi məhv eləmə. Allah Teala səni bundan yükləməyib. İnsanlar nə ilə məşğuldur? O şeylə ki, Allah onları onun üçün yaradmıyor. İnsanlar nəyə tərk edirlər? Allah nə üçün onları yaradıb onu? İndi bunun bu dediyi İlham Əliyev və onun ailəsinə aiddirmi? İlham Əliyev ailəsi Allahın dediklərini çoxdan dərk ediblər.
Yaxşı, Allahın dediklərini tərk eləyənlərə mən niyə dözməliyəm və sən nəyə görə Azərbaycan xalqında belə dözmək, dözümlülük təbəqatı varsa, döz, sən böyük xalqsan, güclü xalqsan. Çünki bizi bura Heydərə gətirib vaxtı ilə. Yo, dostlar, bu İslam dini deyil. Nədirsə bilmirəm, bunun mənim bildiyim dinlə heç əlaqəsi yoxdur. Görün kimi təbliğ edib bu adam. Əlidir Nağıyev. Məndən narazılığın yoxdur ki. Siz TTX rəhbərinin eşitirsiniz danışır, necə gözəl danışır Əli Nağıyevin. Siz bugünə qədər bir dəfə də olsa Əli Nağıyevin ictimai bir yerdə televiziya çıxışını görmüşsünüz, mən görməmişəm. Əgər görən varsa atın, mən burada təqdim edəcəm, görmələ. Bu adam nə danışır? Məsələn, bu xalqdan uğurladığı milyardları hardan aldığını, xalqa deyilmi ki, bu məndə bu qədər... Bu adam, dostlar, qardaşları özü Baba Əli Nağıyev. Milyardlardan qiymət olan böyük tikintilər aparırlar Bakıda. Xəbəriniz var da bilirsiniz. Firmaların adına nədir? Milyardlarla ne? Soruşan yoxdur ki, sən dövlət müzəsində əmək qalan adamsan. Sən bu pulları hardan almışsan ki? Bu qədər sərvətin var sənin. Soruşan yoxdur. Niyə? Çünki o hırtıldayan corbacor var idi. O belələrin gətirdi və belələrin də yaratdı. Azərbaycan xalqının və dövlətin verdi bu yaramazlarına nə ki, sökün, dağıdın, talayın. Ali müəllim, hər kəsdən varımdır. Şəhərin yeri meri gəlmişdi, düzdürmü? Yeni meri. Bəli. Sən kimə dedin o sözü? Sizə. Mənə etibar elədin də, düzdürmü? Bəli. Mən sənə pis eləmədim ki. Ali müəllim, bu mənim oğlumun ölümü heç nələ ölçülmür. Allaha and olsun. Onun hərbi xidməti yox idi. Onun hərbi xidməti yox idi. Heç onu mümkün deyildi, heç vaxt ona hər şey izbanə vermək. Deyil. Xeyr, düz demirsən. Mənim evimdə 1 il 3 aydır matəmdir. Bizim həyatımız bitdi. Kamran müəllim də bu işi yaxşı bilir. Görürəm ha. Bu mənim oğlumun izbanə hədiyyəsi idi. Bunu xahiş eləməzdim və deməzdim ki, bunu adamlara verin, mənim oğlum işə götürsün. Və deməzdim ki, bunu adamlara verin, mənim oğlum işə götürsün. Ki, bunu adamlara verin, mənim oğlum işə götürsün. Baxın, vətəndaş dövlət təhlükəli xidmətinin üzünə deyir ki, günah məndədir, gərək mən sənə deməyədim ki, ala bunu 200.000 dolları apar ver Zakir Qarılova Kamandan bir yerdə ki, mənim uşağımın üstüzəsində. Mən bunu eləməməliydim deyir. Üzünə deyir ha bunu. O saqqallı uşaqda deyir ki, bu cinayətkarı müdafiə etmək lazımdır. O dua eləyin ki, daha çox 200.000 azalabdır. Dua eləmək lazımdır ki, daha çox alsın.